Salam edin, aziz abunəçilər və ən gülgən mehmanlar. Sizlərlə hər daim gedik, Doktor Muhammed Soluq. Əzizlər, bugün sizlər... Askarit sirobu haqqında məlumat verib ötəmən. Askarit sirobu çıxarılış şəkli 2 xil, yəni 100 milli və 200 milli şəkildə 10 milli qapaqçasından bir gəlikdə çıxarılırdı. İçindəki suyuqlıcı, quyuq, sarı rəngli, xuşboy, yapışqaq, şirin suyuqlıq. Tərkibindəki faal maddələr, salbutamol, sulfat, Bromgeksin, hidroksid, guaifenzir və mentol maddələrini saxlayır. Bu tərkibdəki faol maddələr bronxlarını kingətirici, bronxa spazmını bərtaraf etici, mukolitik və balğam eritici xüsusiyyətə ega. Preparatın xəstəliklərdə qullanılışı, qiyin əcərlədiyən, balğamlarına hasıl buluşmadan keçədiyən bronx öpçə xəstəliklərdə, yəni bronxal asma xəstəlikdə, obstruktiv bronxit xəstəlikdə, öpçə infiziyemaz xəstəlikdə, pneumoniya xəstəlikdə, kök yotel, öpçə tüberkülozu və öpçə respiratorlu xəstəliklərdə bu preparat qullanılmalıdır. Askaril preparatını qullaş usulu və dozaları kattalar 12 yaşdan aşkan bemarlarda günügə 10 milli siropdan 3 mahal, yəni irtələb, peşent ayıta və şampayıta 3 mahaldan beriləlisələr. 6 yaşdan 12 yaş keçə bulacağım bollarda isə günügə 5 milli siropdan 3 mahal berilədi. 2 yaşdan 5 yaş keçə bulacağım bollarda isə 2,5 millidən 3 mahaldan berilədi. Nacuya təsirləri. Yəni, bu periparatın uzaq vaxt bulacağında küsətlərdən xalatlar mövcud təsirlər. Bunlar qə, kungil aynışı, xusuş, medəvə 12 barmaqlı içək yerəsinin zorayışı, kəm xallarda baş ağırışı, baş əylənişi, ortaçı dərəcədə taxikardiyanın güzətiləşi, sidik rənginin sarıq rəngə kırışları əzlər güzətiləni. Askarit sirupunu qollaş mümkün bulmayan xalatlar xan mövcud əzlər. Periparatın içkə qabul qılınmadan yuxarı siz üçənli güzətilə deyən bolsa, bu periparat əzlər qabul qılınmaydı. Darxal toxtatılarını. Bundan taşqarı, miyakarditlər, yürək musallar bar insanlarda, kantlı diabet kəsəlləgi bar insanlarda, buqaq kəsəlləgi bar insanlarda, Glaukoma kasalligi bor insonlarda va homiladorlik va laktatsiya davrlarida bu preparat azizlar qo'llanilmaydi.